Mənim Qarabağım. Bu başlıq altında təşkil olunmuş bugünkü foto sərgidə Azərbaycan torpağı Qarabağa həsr olunmuş 50-yə yaxın foto əsərlər nümayiş etdirilir. Bu foto sərgi Qarabağ Fondu tərəfindən təşkil olunmuşdur. Vaşinqtonda yenicə fəaliyyətə başlayan bu fond qısa bir müddət ərzində Vaşinqton sakinləri, xüsusilə də Azərbaycan icmasının böyük rəğbətini qazanmışdır. Qarabağ Fondunun dəyərli əməyi sayəsində müntəzəm keçirilən bu tədbirlər vasitəsilə yerli sakinlər, Azərbaycan mədəniyyət, incəsənət və musiqisi, xüsusilə də Azərbaycan musiqisinin beşiği olan Qarabağ haqda daha geniş məlumat əldə etmək imkanı qazanırlar. Üzeyir Acıbəyevin ev muzeyi xalqımızın sevərək ziyarət etdiyi evlərdən biri olmuşdur. 1911-ci il, Üzeyir Hacıbəyev tələbələri ilə çəkdirdiyi şəkil. Gördüyünüz bu şəkildə əsil Qarabağ xanımlarına xas olan ləyaqət və gözəllik öz əksini tapmışdır. Zaman qəzetinin təqdim etdiyi bəzi şəkillər isə jurnalistlərin işğal vaxtı Qarabağa səfəri zamanı çəkilmişdir. Müxtəlif şəkillərin bir araya gətirildiyi foto sərgi çox xoşuma gəldi. Xüsusilə də milli geyimdə iki qadının şəkli çox gözəl idi. Bildiyiniz kimi, Qarabağ Fondu bu yaxınlarda Azərbaycan mədəniyyətini, Qarabağ mədəniyyətini, Azərbaycan tarixini Amerika ictimaiyyətinə tanıtmaq üçün yaradılmış bir qurumdur. Bu sərginin də məqsədi əsasən Qarabağın bugünü, dünəni və ümumiyyətlə mədəniyyəti və tarixi haqqında məlumatı Amerikan ictimaiyyətinə verməkdən ibarətdir. Şəkillər Heydər Əliyev Fondu, Bağırovlar ailəsi, Bəhruz Hüseynli, Günay Rəhimli və Dmitri Yegorov tərəfindən təqdim olunmuşdur. Rəna Məmmədli və Anar Qəribov, ESG Kanal, Vaşinqton.